gerçekleşmeyen arzulardı bu yubileyin adı. Bilirsiniz, her bir insanın arzusu olur gençlik illerinde. Benim de öz arzularım olur ki, mesela çünkü ben Julieta oynamak istiyordum. Gençliğinde çok büyük arzu muydu bu? Cleopatra oynamak istiyordum. Hiçbiri gerçekleşmedi. Hayata itibar yoktu. Ben sevinirim ki bugünlerim ben bu arzularımı yani simbolik şekilde hayata bile geçirdirem. Her bir tamaşadan parçalar oynanılacak 15 dakika. Düzü bu benim için çok çetindi. Çünkü burada giyim meselesi var. Giyinmek, soyunmak, cemi 3 dakika vaxt ərzində bütün bunların hamısını edəcək. Bir roldan başqa rolə keçəcək. Həm də hazır olmalısın. Heç olmasa bir 3 dakika nəfəs almalısın ki bir obrazdan başqa obraza keçə biləsin. Çok çetindi mən sizə deyim. Bu ilk dəfə də Azərbaycanda belə bir yubiley keçirilir. Onu da Gənc Tamaşaçılar Teatrı. Hacı Qəmbər, Yağışdan Çıxdıq Yağmara Düşdük, Hamlet, Gertrude obrazı, Sevil'de Dilber obrazı. Rejissor məsləhət görübdür, Kleopatra'nı, Julieta'nı. Görürsünüz, tamam bir-birinə fərqli obrazlardır. Aktörler ümumiyyətlə aslı sənət. Xarici ölkədə aktördən aslı olurlar, biz isə rejissordan aslı oluruz. 20 il bundan qabaq mən Kleopatra'nı oynayardım. Amma indi oynayıram. O güzel səhnəni sevirəm, bax. Görünə güzeldir. Mən gençlik illərində çox dəlikanlıydım. İndi biraz sakitləşmişim. Çox haqsızlıq görmüşdüm. Amma mən bu teatrda burada xatın oynamışam, faciəvi roller oynamışam. Bu teatrda demək olar ki, mənim bütün rollerim dramatik janrında olandır. Ümumiyyətlə, bu düzgün deyil. Aktörün amplası olmamalıdır. Ancaq komediya janrında oynamalıyam, ya ancaq dramatik janrında oynamalıyam. Aktörün böyüklüğü ondadır ki, o dəyişməyə bacarsın. Basilin kimi olmalıdır ki, ondan hər figuru düzəldə bilsinlər. Böyüklüğü ondadır da, peribaplaşan yerdirlər, başqalaşma. Kinolarda çekilmişim zamanında. Güzel rejissorlarla ben çekilmişim. Ama şimdi yok. Şimdi elbette ki bizim istedadlı rejissorlarımız var. Onlar beni davet etsinler. Ben görürsem ki oradan da bir şey erseye gelebilecek güzel bir film. Ben memnuniyetle çekilirim. Aktrisanın hemşe 18 yaş olur. Sara Bernard deyir. Allah'tan can sağlığı istedim. Çünkü can sağlığı olanda her şey diyebilirsin bu hayatta. Birincisi bu günleri teatr günüdür. Milli teatrımızın 151 yaş tam olur. Bu münasibətlə bütün teatr sevərləri təbrik edirəm və Naibə xanımın yubileyinə həsr etdiyimiz Gerçekleşmeyen Arzular adlı bu kompozisiya. Bu formatda birinci dəfədir ki, belə bir ideya gəldi. O da Naibə xanımın bəxtindən çox maraqlı bir ideya gəldi. Gerçekleşmeyen arzular. Çünki hər bir aktyorun yaradıcılığında onun gerçekleşen rolları ilə, yəni ona sevgi gətirən rolları ilə bərabər həyata keçirə bilmədiyi arzular olur. Ki, bu arzular da bizi həmişə bir miskil kimi qalır ürəyimizdə, belə düyünlənir qalır. Ömrünün axırına qədər sən narahat mən niyə filan rol oynaya bilmədim? Bu tamaşa ilə biz həmin şəraiti Naibə xanıma yaratdıq ki, Naibə xanım 5 fərqli obraz bugün səhnədə canlandıracaq. Bunlardan birincisi Shakespeare Romeo və Juliet əsərində Julietta rolüdür. Romeo ilə Julietta'nın balkon səhnəsidir. Ondan sonra Hamlet əsəridir Shakespeare'in. Gertrude'dan orada ifa edir. Yağışdan çıxdıq yağmura düşdük. Orada Dilber xanım rolündədir. Sevil əsərində Edelia rolündədir. Dilber rolündədir orada da. Və sonuncu da Antonio və Kleopatra'da Kleopatra rolündədir. İşte bir aktrisanın hansı imkanlara malik olduğu bu görünəcək. Mirvari rəqs ansambli öz rəqsləri ilə həmin o bağlantıları yaradacaq ki, Naibə xanım həmin müddətdə əynini dəyişə bilsin, geyimlərini dəyişə bilsin. Tərəf müqabilləri teatrımızın gənc, istedadlı, sevilən aktyorlarıdır. Əslində, obrazları oynayan aktyorlar hələ öz yaş dövrünü oynayır. Bir Naibə xanım ki, yəni onun üçün nə yaş bariyeri yoxdur, nə obraz bariyeri yoxdur. İnanıram ki, tamaşaçılar bu gün məmnun qalacaq. Əksər aktrisalar məhz bu obrazları arzulayırlar, bu obrazları istəyirlər. Biz də onların içindən ən Naibə xanıma uyğun gələ bilənlərini seçdi. Mən arzu edirəm ki, Naibə xanım bundan sonra inşallah yaradıcılıq həyatında layiq olduğu, sevdiyi obrazlar oynasın və səhnəmizə yaraşıq versin, tamaşaçılarımıza sevinç bəxş eləsin.